Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda İslam bankçılığı sistemi yaradılır. Mərkəzi Bankın İdarə Heyəti 2024-2026-cı illərdə maliyyə sektorunun inkişafı strategiyasını təsdiq edib. Söz gedən sənəddə İslam bankçılığının inkişafı da öz əksini tapıb. Bəs bu sistemlə kredit götürərkən faiz tutulur mu? İqtisadçı Ruslan Atakişiyev ATV-yə bildirib ki, bu prosesdə başlıca şərt bankdan kredit götürülərkən faiz tutulması və vəsaitin vətəndaşa ortaqlıqla verilməsidir. Belə olan halda borca görə faiz hesablanmır. Ətraflı video materialda izləyə bilərsiniz.